Hər vaxtınız xeyir, xoş gördük sizləri. Mən Nailə Axundova. Bugün sizlərlə 2019-cu ildə Dimin Abituriyent 1 jurnalında abituriyentlər üçün təqdim etdiyi riyaziyyat suallarının, model testlərin izahlarını paylaşacağım. Siz bu sualların PDF formasını kanalımla eyni adlı olan mənim riyaziyyat müəllimim Telegram kanalından götürüb işləyə bilərsiniz. Sonra onun doğruluq versiyasını bu video izahla yoxlaya bilərsiniz. Və sizə məsləhətim, bu suallara baxdıqda azacıq bir geri çəkilmə olur abituriyentlərdə. Çətinlik dərəcəsi bəzən onları qorxudur, bəzən olur ki, sualı axıra qədər oxumurlar, ondan da anlaşılmamazlığı. Sualları etap-etap işləyin. Bir dəfə oturub işləmək, əgər problemdirsə, onu bölün bir neçə hissəyə, amma mütləq işləyin. Çünki bunları işləmək sizdə riyaziyyata aid bütün o bölmələrə aid ağır tipli tapşırıqların öyrənilməsinə gətirib çıxaracaq. Bu sualları işləmək sizdə bir özgüvən yaradacaq. Ha, işləmədikdə geri çəkilmə olacaq mı? Olacaqdır. Amma siz onu bu cür edirsiniz. İşləyə bilmədikdə anında geri çəkilmirsiniz. O sualları etap-etap işləyirsiniz. Yəni, ola bilər ki, ikincini işləyə bilməyib, üçüncünü işləyə bilməyib, dördüncünü işləyə biləsiniz. Yəni, sualların hamısını dəyərləndirirsiniz və yekunda artıq gördünüz ki, vaxt çox getdi, siz bunun öhdəsindən gəlməkdə biraz problem yaşadınız. Əlbəttə ki, köməklik almaq bu bölməni mənimsəmənizə köməklik edəcəkdir. Çünki öyrənmənin qaydası budur. Əgər ki, çətinlik çəkdiyiniz bir yer vardırsa, orada köməkliyi alıb o hissəni, o mövzunu təkmilləşdirə bilərsiniz. Və bunun öhdəsindən də gələcəyinizə əminəm. Hər birinizə uğurlar arzulayıram. Əsla vaz keçmirik, çox çətin olsa belə. Bu öyrənmə nə qədər əziyyətli olsa da, öyrənmənizin sonunda sizin uğurunuz sizi mükafatlandıracaqdır. Gəlin keçək suallarımıza. Çalışma 1. Belə bir ifadənin qiymətini tapın. Əvvəlcə gözünüz belə bir ifadədə kökün daxili nəyinsə kubudur deyə axtarsın. Bu nəyin kubu olar? Kökdə 5 üzərinə gəl. 1-in mötərizən kənar kubu. Nəyə görə? Birincinin kubu 5 kökdə 5 üzərinə gəl. Birincinin kvadratı ilə ikincinin hasilinin 3 misli 15. İkincinin kvadratı ilə birincinin hasilinin 3 misli. Üzərinə gəl ikincinin kubu. Diqqət yetirin. 16 üzərinə gəl. 8 kök altında 5. Bu baxımdan kök altında 5 üzərinə gəl kökdə 5. Üzərinə gəl 3-cü dərəcədən kökdə 5 üzərinə gəl 1-in kubu. Bu bərabərdir. 5 üzərinə gəl kökdə 5 üzərinə gəl kökdə 5 üzərinə gəl 1. Sadələşdirsək 6 üzərinə gəl 2 kökdə 5. Bu da nəyinsə kvadratıdır. Necə müəyyən edirəm? 2 kökdə 5-i bölürəm 2-yə. Kökdə 5. Kökdə 5-in 1 vurğu var. Kökdə 5 vur 1. Deməli, kökün daxili kökdə 5 üzərinə gəl. 1-in kvadratıdır. Açın kvadratı bu ifadə edəcək. Bu da bərabər. Kök altında 5 üzərinə gəl 1. B variantı. Çalışma 2. Belə bir tənliyin kökləri verdib anın hansı qiymətində mənfi 1, 3, parçasındadır. Gəlin, baxaq görək, hansı formalar ola bilər. Baxın, belə bir formada ola bilər. Çünki kvadratik funksiyada A müsbətdir deyə qollar yuxarıya doğrudur. Parabolan qollar yuxarıya doğrudur. Bu cürdə ola bilər. Baxın, bu cürdə ola bilər. Və yaxud da ki, belə bir formada ola bilər. Bilmirəm hansı formada. Amma bir şey bilirəm ki, əgər bu parçadadsa, mənfi birinin üçün də özü ola bilər. Olmaya da bilər. Yəni, əgər ki, tutaq ki, bu x1, bu x2-dir. Əgər mənfi birindən 3 deyilsə, onda, haradasa 3 burada, baxın, mənfi 1 burada, x-in 2 halında da funksiyanın işarəsi necə olur? Müsbət. Əgər özlərini dalsa, axı o parçanın içindədir, ola bilsin ki, mənfi birindən 3-də olsun. Onda x1 ilə x2 həmin ədədin özü olacaq. Və yaxud da ki, bu burada, tutaq ki, x2-dir, x1-dir, mənfi 1-dir, 3-dür və yaxud da ki, bu formada olsa fərq eləmir. Amma bu parçadadırsa, ən çox baxın bu şəkil formasına uyğun gəlir. Çünki ola bilsin ki, mənfi 1-dən 3-ün özünü də ala bilər. Mən də o ikisini siləcəm, amma istənilən halda x-in yerinə mənfi 1 və 3 yazsaq, böyükdür,
0, yox, parça veribsə, mənfi 1, 3 parçasındadır. Yəni, özləri də ola bilər baxımından. Harada x var yerinə? Mənfi 1 yazsam böyükdür, bərabər 0. Harada x var yerinə? 3 yazsam böyükdür, bərabər 0 olacaqdır. Bu baxımdan, x-in yerdə mənfi 1 yazsam, 2 çıxılsın, a çıxılsın, 4 böyük, bərabər 0-dan. 3 yazsaq, neçə olur? 18 çıxılsın, 3a, burada üstə gəl olur. Çıx 4, bu da böyükdür, bərabər 0-dan. Birinci halda a çıxılsın, 2 böyük, bərabər 0-dan. İkinci halda 14 çıxılsın, 3a, böyükdür, bərabər 0-dan. Birinci hal üçün a böyükdür, bərabər 2, ikinci hal üçün a kiçikdir, bərabərdir, 3-də 14. Arağımız olur 2-dən böyük, 3-də 14-dən kiçik. Cavabımız A variantı. Çalışma 3. İti bucağı 60 dərəcə olan bərabər yanlı trapesiyanın yan tərəfinin uzantıları böyük oturacaqdan 10 kök altında 3 cm məsafədə kəsişirlər. Yəni, belə bir uzantıların götürsək, belə bir üç bucağın hündürlüyü 10 kök altında, tutaq ki, bura N-də, bura M-də, burada K olsun, N, M bərabərdir. 10 kök altında 3-dür. Trapesiyanın kiçik oturacağı 14 cm olarsa, onun sahasını tapın. Növü bərabər yanlı olduğundan trapesiyanın üç bucağının özü də bərabər yanlıdır. Yəni, A-ın N-də-yə bərabərdir. Bu bucağı 60 verib, N-M-in uzunluğu 10 kök altında 3-dürsə, onda, baxın, bu bucaq 30-dur ki, 30-ın qarşısı ki, hipotenuzun yarısıdır. Amma 60-ın qarşısının kökdür 3-ə bölünməsindən alınır. Yəni, ayımı tapanda ayım bərabərdir, nm bölünsün, kökdür 3. 10 kökdür 3-ü kökdür 3-ə bölürük, o da bərabərdir, 10-dur. Bc 14-dürsə şərtdə verilib, yarı bölünür. Bu hissəni təmizləyək ki, normal bir yazılış olsun görəsiniz. Ümumi hündürlüyün hamısı 10 kök altında 3-üdür. Bura bir K demişdik. Onda belə çıxır ki, BK bərabərdir KC-yə. Bu da bərabərdir 7-dir. Bu da 7-dir, bu da 7-dir. Onda bu bucaq 60-dır ki, 30-un qarşısı 7-dirsə, baxın, rənglədiyim bu sarı üç bucaqda 30-un qarşısı 7-dirsə, 60-un qarşısı 7-dir. Kök altında 3-dür. Geri onda KM-in payına bərabərdir. 10 kökdür 3 çıxılsın, 7 kökdür 3. Trapesiyanın hündürlüyü olur. 3 kök altında 3 növü bərabər yanlı olduğundan A-ın bərabərdir elə M-də-yə. Onda A-ın uzunluğu bərabərdir 20. Bizdən də trapesiyanın sahası soruşulur. S A, B, C-də bərabərdir B-C ilə A-dənin cəminin yarısını vururuq hündürlüyə. K, M-ə. Bu bərabərdir 14 üzərinə gəl 20 bölü 2 vurulsun 3 kök altında 3. 34-də 2, 17. 17-ni 3 kökdür 3-ə vuranda 51 kök altında 3. Cavabımız Y variantı. Çalışma 4. Belə bir tənliyin köklərinin sayını tapın. Bilirik ki, sinus 5x daxildir. Sinusun aldığı qiymətlər mənfi 1, 1 parçasına daxildir. Bunu nəzərə alaq və 1 çıxılsın x kvadratı böyükdür, bərabər 0. Çünki belə bir kvadrat bizə ipucu verir ki, kök altı ifadə mənfi olmayan ədəddir. Mənfi x kvadratı böyük, bərabər mənfi 1 isə x kvadratı 1-dən kiçikdir. Modul x-in 1-dən kiçik olması, yəni x-in özü də daxildir bu parçaya. Sinus da bu parçada qiymətlər alır və eyni zamanda x də daxildir, mənfi 1, 1 parçası. Kvadrat kökü apardı, neytrallaşdırdı. Sinus 5x bərabərdir 1 çıx x kvadratı, üzərinə gəl x kvadratı. Sinus 5x bərabər 1 tənliyinin həlli. Sinus 1 alır, pi bölü 2 üzərinə gəl 2 pi qada. X də bərabərdir, hər iki tərəfi 5-ə bölsək, pi bölü 10. Üzərinə gəl, 2 pi k bölünsün 5, yəni pi üzərinə gəl, 4 pi k bölünsün 10. Gəlin, x-ə qiymətlər verək, daha doğrusu k-ya qiymətlər verək, x-in qiymətlərini araşdıraq. K-nın yerinə mənfi 1 yazsaq, bu edir, mənfi 3 pi bölünsün 10. Baxın, burada
K'nın yerine mənfi 1 yazdım ki, mənfi 3 bir bölü 10. Düşürmü mənfi 1 bir parçasına? Pinin qiyməti bilirik ki, təqribən 3,14'dür. Pinin yerine 3,14 yazsam, mənfi 3'ə vurdum, 10'a böldüm, düşür bu aralığa. K'nın yerine 0 yazsam, baxın bu getdi, geriye kaldı, pi bölünsün 10. Yəni 3,14 bölü 10. O da düşür, mənfi 1, 1 parçasına, ikisi de düşür o parçaya. K'nın yerine 1 yazsam, bu edir 5 pi bölünsün 10. Yəni pi böl 2, bu ədəd 1'dən böyükdür deyə bu aralığa düşmür. Deməli, o aralığa düşən 2 kökü vardır. Cevabımız D variantı. Çalışma 5. Emmə yolunun müəyyən hissəsini x-də bərabər loqarifmə asasdan 5a kvadrat çıxılsın təyirisi üzrə yerinə yetirən təyyarə enişə başlayandan 4 dəqiqə sonra 4 kilometr hündürlükdə olarsa enişə başlayandan 2 dəqiqə sonra 3 kilometr hündürlükdə olar. Yəni o bu deməkdir. Bu x-təyimizdir. Bu t-imizdir, zamanımızdır. Yəni 4 bərabərdir. X-nin yerinə 4 yazıram. Logarifma A əsasdan 5 A kvadrat çıxılsın 4. Bu arada A əsaslı olduğuna görə şərt qoyuruq. A 0-dan böyükdür və 1-i ala bilməz. Onda A üstü 4 bərabərdir. 5 A kvadratı çıxılsın 4. Bir tərəfə keçirib A üstü 4 çıx. 5 A kvadratı üzərinə gəl 4 bərabərdir 0-a. Quruqlarını ayırsaq kvadratik B kvadrat dənlikdir deyə. A kvadrat çıxılsın 4, hasili 4, cəmi mənfi 5 olan ədədləri araşdırırıq. Və ifadə A kvadrat çıxılsın 4, vur A kvadrat çıxılsın 1 kimi vuruqlar ayrılır, ayrı-ayrı 0-a bərabər etsək. A kvadrat çıxılsın 4-ün 0-ı, A kvadrat bərabər 4-dürsə modula 2-dir. Yəni 1 kökü 2, ikinci kökü mənfi 2-dir. Mənfi 2-yə şərt qoymuşduq ki, ola bilməz. A 0-dan böyük, 1-dən də fərqli olmalıdır. Və ikinci mötərizənin 0-ı. A kvadrat çıxılsın 1, 0-dırsa, modula 1-dir. Üçüncü kökü 1 və dördüncü kökü mənfi 1-dir. Heç biri ola bilməz, nə 1 ola bilər, nə mənfi 1 ola bilər. Müəyyən elədik ki, A dədimiz 2-dir. A 2-dirsə, gətirib baxın, burada yerinə yazacaq A. Yəni, bizə də deyirdi, 3 kilometr hündürlükdə olar. Neçənci saniyədən başlayaraq. Yəni bu da bizim x-tər rolunu oynayacaqdır çalışmada. 3 bərabərdir. Logarifma 2 əsasdan, anın yerinə 2 yazsam. 5 vurulsun 4. 20 çıxılsın t. Onda 20 çıxılsın t bərabər 2-nin kubu. T də bərabərdir. 20-dən 8-in çıxırıq. Cavabımız 12-dir. C variantı. Çalışma 6. Belə bir bərabərsi necə tez işləyərəm? Baxın, 8 üstü x, üzərinə gəl 15 üstü x, kiçikdir bərabər 17 üstü x-dən. Hər birini 17 üstü x-a bölərəm. Sol olur 17-də 8 üstü x, üzərinə gəl 17-də 15 üstü x, kiçikdir bərabərdir 1-dən. Və seçimi üsulu ilə x-in yerindən 1 yazsam, sol olur 17-də 23, ki bu da 1-dən böyükdür. Verilən şərti ödəmir. Amma x-in yerinə 2 yazsam, 289-da 64, üzərinə gəl 289-da 225, bəli, kiçikdir, bərabər bir şərti ödəyir, hətta bərabər şərti ödəyir və x-in qiyməti böyüdükcə, bütün qiymətlər, cəmlər birdən kiçik olur. Yəni, cavabımız 2-dən müsbət sonsuzluğa B variantı. Çalışma 7. Eni 5, uzunluğu 12 olan düzbucaqlı kağız vərəqin diagonal boyunca qatlanıb yapışdırılmasından alınan figurun sahasını tapın. Tutaq ki, belə bir ABC-də düzbucaqlısını diagonal boyunca qatlanmışıq. AB5-də, DC-də 5-dir. BC-nin uzunluğu 12-dirsə, bura bir K nöqtəsi yazıram. BK-ya X desəm, KC 12 minus X-dir. Alfa, beta-dır, bu da beta, alfa-dır deyə. Niyə bu cür yazdım? Çünki bu iki bucaq qarşılıqlıdır. İki bucaqların cəmi 90 olduğundan BAK alfa-dırsa, BCK bu da alfa-dır. Onda belə çıxır ki, baxın, yaşıl və sarı üç bucaq ikisi də növünə görə kongruentdir. Əgər KC 12 çıx X-dirsə, AK da 12 çıx X-dir, elə DK da X-dir. Pifaqor teoremini yaşıl və ya sarı üçbucağa tətbiq etsək,
AB-nin kvadratı üzərinə gəl. BK-nın kvadratı bərabər AK-nın kvadratı. Yəni 25 üzərinə gəl x kvadratı 12 çıx x kvadratıdsa. 25 üzərinə gəl x kvadratı 144 çıx 24x üzərinə gəl x kvadratı. 24x bərabər 119, x də bərabərdir 24-də 119. İndi gəlin bu fiqurun sahəsini necə tapacağıq? Düzbucaqlının diaqonalı bilirik ki, sahəni tam yarıya bölür. Və bu yaşıl üçbucaq, ümumi yaşıl üçbucaq, növünə görə düzbucaqlı üçbucaqdır. S, A, B, K, D, C belə yazaq. Bərabərdir S, A, B, C üzərinə gəl. S, K, D, C. Bu bərabərdir. A, B, C-nin sahəsini katetləri hasilinin yarısı ilə hesablayaq. Digəri, x-i neçə tapmışıq? 24-də 119-u vuracaq, 5-ə böləcək 2-yə. Neçə edir bu? 30 üzərinə gəl, 48-də 557. Baxaq, düzmü yazıq? 551-dir, üstə də bir 45 gələndə 595 bu cür oldu. Dəndə, hər ehtimala qarşı baxaq. 119-u 5-ə vurduq, 1-500-ümüz, bir də 95-imiz var. Bu etdi 595. Ortaq məxrəcə gətirək, 48, 30-u 48-ə vuraq və üzərinə 119 vur 5-i gələk. Bu neçə edir? 1-4-ümüz, bir də 1440, üzərinə gəl 595. Bu da bərabərdir. 2035 mi? Düzdür, 2035. 2035 bölünsün, 48. Belə bir cavabımız A variantında. Çalışma 8. Birinci tənliyi sıfıra bərabər etsək. Ayrı-ayrılıqda 2x kvadratı üzərinə gəl 9x çıxılsın 5 bərabər sıfıra və nəzərə alaq ki, sinus y böyükdür, bərabər sıfır olmalıdır. Kök altı ifadə mənfi ola bilməz. Onda ya birinci, ya ikinci rübün bucağı olmalıdır. Bu parçada yerləşməlidir y-lərimiz. 0, 180 parçasında. Yaxşı, bunu vuruqlarına ayırsam, x, 2-ni apardım, vurdum, mənfi 5 oldu. X kvadratı üzərinə gəl, 9x çıx, 10. Belə bir vuruqlara ayırma kanalımda vardı. Ona baxıb, belə bir kvadratik funksiyanı necə vuruqlara ayırmaq olar tam kvadrat tənliyə. Daha tez vuruqlara ayırmaq olar, müəyyən eləyə bilərsiniz. 2-nə apardıq, vurduq. Axıra 2 vurulsun, x üzərinə gəl 10, x çıxılsın 1. 2-yə də bölürük. Hasili mənfi 10, cəmi 9 olan ədədləri araşdırırıq. 2 vurulsun, x üzərinə gəl 10 bölü 2, vurulsun, x çıxılsın 2-də 1. Bərabər 0-a. X mənfi 5 ola bilməz, çünki kosinus mənfi 5-ə bərabər ola bilməz. Onda x-imiz 2-də 1-dir və nəzərə alaq ki, rüb olaraq düzdür, 0, 180-ə daxil olmalıdır y və kök altı ifadədə müsbət olmalıdır. Onda kosinus y bərabər 2-də 1 tənliyinin həlli. Onda y bərabər plus minus yox da, yalnız müsbət pi bölünsün 3 üzərinə gəl 2 pika yazmalıyıq. Onda x-imiz 2-də 1 olduqda, y-miz pi bölü 3 üzərinə gəl, 2 pi k-dır. İndi qaydaq digərini həll edək. Sinus y bərabərdir. Sinus y bərabər 0 tənliyinin həlli y bərabərdir pi k-ya. Əgər y pi k-dırsa, x-i araşdıraq, onda olur. X bərabərdir k. Əgər mənfi 1-dirsə, olur kosinus mənfi pi. Onda x-imiz olur, mənfi 1. Əgər k 0-dırsa, y bərabərdir, kosinus 0, x bərabərdir, kosinus 0. Yəni, bu hissəni təmizləyək. Yəni, burada k mənfi 1-dirsa, burada k 0-dırsa, x bərabərdir, müsbət 1-dir. K 1-dirsa, x bərabərdir, kosinus pi, yəni x bərabərdir, mənfi 1. K 2-dirsə, x bərabərdir, kosinus 2 pi, yəni x bərabərdir 1. Onda belə bir qənaətə gəlirik ki, k-nın cüt qiymətlərində k cütdürsə, x bərabərdir 1-ə, k təkdirsə,
x bərabərdir mənfi 1-ə. Onda buradan yerləşdirək cavabını. Demək, pi-k olduqda x-imiz 1-də ola bilər, mənfi 1-də ola bilər. Mənfi 1 üstü k və pi-k. Cavabımız A variantı. Çalışma 9. Bütün tilləri 1 olan düzgün altı bucaqlı prizmanın AC1 və AG1 diaqonalları arasındakı bucağın kosinusunu tapın. 1-1 altı bucaqlı prizmanın bir AC1 diaqonalını çəkək. AG1 və gətirək C1-lə də Y1-i bu cür birləşdirək. Baxın, işləyəcək belə bir rəngləyə bilsəm. Sarı üç bucaq üzərində. Bizə lazımdır bu. Baxın, bu bucağı tapaq. AC1 düzgün altı bucaqlının kiçik diaqonaldır. Bütün tilləri bir-birinə bərabər olan, əgər əzbərinizdə qalacaqsa, bütün tilləri bir-birinə bərabər olan düzgün altı bucaqlı prizmanın kiçik diaqonalı 2 adı, böyük diaqonalı və böyük A kök altında 5-dir. Bir də təkrarlayıram. Bütün diaqonalları, bütün tərəfləri bağışlayın. Bir-birinə bərabər olan düzgün altı bucaqlı prizmanın kiçik diaqonalı 2A, böyük diaqonalı A kök altında 5-dir. Haradan qaynaqlandığım, bir dənə göstərim də çox yazı-yazıb burada qarışdırmamaq üçün. Amma ispatım bu cür deyim. A-yeni birləşdirsəm, A-yı düzgün altı bucaqlının kiçik diaqonaldır. O A kök altında 3-dür. Əgər tərəf 1-dirsə, elə sadəcə kökdə 3-dür. Y1-Y tildi deyə 1-dir. Ştrixlədiyim 3 bucağı Pifaqoru tətbiq etsək, A-Y1 kiçik diaqonaldır. Kök altında 1-in kvadratı üstə gəl. Kök altında, kökdə 3-ün bu cür kvadratı, bu da bərabərdir. Kök altında 4, yəni 2-dir. Çox qarma qarşıqlıq etmək istəmirəm burada. O baxımdan bu hissəni siləcəm ki, sizin üçün rahat olsun. Bura B-dir, bura C-dir. Demək, AC1 2-dir, AY1 2-dir, C1, Y1 yuxarı oturacağın kiçik diaqonaldır. O da kök altında 3-dür. Çünki düzgün altı bucaqlının özün kiçik diaqonalı A kökdə 3-dür. Böyük diaqonalı 2 adı. Bu ikisini qarışdırmayın. Bax, bu yazdığım prizmanın, prizma, bütün tilləri bərabər olan, bütün tilləri bərabər. Düzgün altı bucaqlı prizmanın kiçik və böyük diaqonalıdır. Bu yazdığım isə düzgün altı bucaqlının, altı bucaqlı, düzgün altı bucaqlının kiçik və böyük diaqonalının uzunluğudur. Hətta burada göstərim sizə, çünki bu çox vaciblidir. Baxın, düzgün altı bucaqlının bu kiçik diaqonalıdır ki, bir təpədən iki kiçik diaqonal çıxır, bir böyük diaqonal çıxır. Bura A-dır, bura A kök altında 3-dür, bura 2A-dır, bura A kök altında 3-dür. Bütün tilləri bir-birinə bərabərdirsə. Bir də düzgün altı bucaqlı prizmanın elə burada formasını göstərim sizə. Baxın, bütün tilləri bir-birinə bərabər olan düzgün altı bucaqlı prizmanın olsun. Bütün çəkəcəm tərəflərini. Təki siz biləsiniz ki, söhbət hansı diaqonaldan gəlir. Onu beyniniz tam həzm eləsə, zətən əzbərinizdə olacaqdır o hissələr deyə. Çalışmanı daha tez işləyəcəksiniz. Bir dəqiqə. Tutaq ki, A-dır, B-dir, C-dir, D-dir, Y-dir, K-dır. Bu da olsun A-1, B-1, C-1, D-1, Y-1. Bu da olsun K-1. Diqqət yetirin. Baxın, bu onun böyük diaqonalıdır. Onun bir təpədən də fikir verin. Bu kiçik diaqonalıdır. Bu yan üzrün diaqonalıdır. Bu kiçik diaqonallarıdır. Öz diaqonallarıdır. Amma bu böyük diaqonalıdır. Gətirə, bunu birləşdirsəm. Bura A-dır, bütün tilləri A-dır. Bura 2A-dır. Əvvəlcə işləyirik. Belə bir üç bucaq üzərindəki A-D1 onun böyük diaqonalıdır. D böyükdür. Axı, A-D altı bucaqlının üzün diaqonalıydı. Kök altında 4A kvadratı üzərinə gəl. A kvadratı bu eləyər kök altında 5A-dır. Və buranı təmizləyəcəm ki, siz bunu görə biləsiniz. Amma bu onun arxa fonu da göstərəm. AC1 onun kiçik diaqonaldır.
Gətirdim, birləşdirdim. Bu da feşləyəcək. Baxın, bu üç bucaq üzərində AC oturacağın kiçik diaqonaldır. A kökdür, 3-dür. Yenə C1-C hündürlüyüdür adı. AC1 bərabər kök altında. A kök altında 3-ün kvadratı üzərinə gəl A kvadratı. Bu da edir kök altında 3A kvadratı üzərinə gəl A kvadratı. Kök altında 4A kvadratı, yəni 2A-dır. Demək, kiçik diaqonal 2A, böyük diaqonal A kök altında 5-dir. Amma bu şərtlə bütün tillər bir-birindən bərabər olan düzgün 6 bucaqlı prizmada. Bizə lazımdır həmin, baxın, bu alfa. Onda kosinusa teoremindən tapırıq. 2-nin kvadratı üzərinə gəl, 2-nin kvadratı çıxılsın. Kök altında 3-ün kvadratı böl, 2 vur, 2 vur, 2. Sürət edir, 8 çıx, 3 böl, 8. Cavabımız 8-də 5-dir. Y variantı. Çalışma 10. Fx çıxılsın 3 mənfi, 3 f mənfi x bərabərdir. 2x üzərinə gəl, 1 olarsa f4-ü tapın. X-in yerinə əvvəlcə 4 yazacağım. Yəni, x bərabər 4 isə, onda f4 çıxılsın, 3f mənfi 4 bərabərdir. 2-ni 4-də vurub üzərinə 1 gəldim, 9. Əgər x mənfi 4 isə, onda f mənfi 4 çıx, 3 f4 bərabərdir. X-in yerinə mənfi 4 yazsaq, mənfi 7-dir. Adi sistem tənlik kimi, buradan f4-ü araşdırsam. İkincini 3-ə vuracağım ki, f mənfi 4-lər burada islah olunsun. Birincini olduğu kimi saxlayıram, f4 çıxılsın, 3f mənfi 4 bərabər 9, 3f mənfi 4 çıxılsın, 9f4 bərabərdir, mənfi 21. Tərəf-tərəfə topladıqda f mənfi 4-lər islah olunur, geriyə qalır mənfi 8, f4 bərabərdir, mənfi 12, f4-də bərabər mənfi 12-ni. Mən 8-ə böldükdə cavabımız 1 tam, onda 5 D variantı. Çalışma 11. 1-i 1 çox hədlinin kökləri x1, x2, x3 olarsa, x1-i verib 3 üzərinə gəl, kökdə 2, A üzərinə gəl, B üzərinə gəl, x2 üzərinə gəl, x3-ü tapın. V teoreminə görə x1 üzərinə gəl, x2 üzərinə gəl, x3 bərabərdir. X işarə ilə götürmüş ikinci həddin birinci həddin əmsalına nisbəti 2-dir. Bu, istənilən 3 dərəcəli tənlikdədir. Bu, x kvadratı üzərinə gəl, cx üzərinə gəl, də bərabər 0 tənliyinin kökləri x1, x2, x3 bərabər mənfi 1 bölünsün, A-dır. X1-in yerinə 3 üzərinə gəl, kökdə 2 yazsaq, onda 3 üzərinə gəl, kökdə 2 üzərinə gəl, x2 üzərinə gəl, x3 2-dirsə, onda x2 ilə x3-ün cəmi bərabərdir. Mənfi 1 çıxılsın, kök altında 2-dir. Gəlin, verilmiş bu çox hədlidə x-in yerinə 3 üzərinə gəl, kökdə 2 yazaq. Yəni, 3 üzərinə gəl, kökdə 2-nin kubu, çıx, 2 vurulsun, 3 üzərinə gəl, kökdə 2-nin kvadratı, A vurulsun, 3 üzərinə gəl, kökdə 2, üzərinə gəl, B, bərabərdir 0. Çünki kökünün yerinə yazsaq 0 olmalıdır. Hər birin 3 üzərinə gəl, kökdə 2-yə bölüb, biraz dərəcəni aşağı salıram. Onda olur, 3 üzərinə gəl, kökdə 2-nin kvadratı, çıx, 2 vurulsun, 3 üzərinə gəl, kökdə 2, üzərinə gəl, A, bərabərdir. Mənfi 1 bölünsün, 3 üzərinə gəl, kökdə 2. Gəl, bunu da açaq. A plus B-nin kvadratı kimi açsam, 9 üzərinə gəl, 6 kökdə 2, üzərinə gəl 2, bu da edir 11 üzərinə gəl 6 kökdə 2, çıxılsın 6, çıx 2, kök altında 2, üzərinə gəl A bərabərdir, mənfi, məxrəci irrasionallıqdan azad etsəm, sürət və məxrəci 3 çıxılsın, kök altında 2-yə vursam, məxrəc 7, sürət B vurulsun, 3 çıxılsın, kök altında 2 edir. Gəlin, indi solu sadələşdirək. Yəni, demək, 11, 6-sını çıxdım. Bax, burada neyimizsə qalmadı bir dənə, düz gedirikmi? 6 çıx, 2 kökdə 2, hanı düzdü. Geri qaldı, 5, üzərinə gəl, 4, kök altında 2, üzərinə gəl, A, bərabərdir. Mənfi 7-də 3B, üzərinə gəl, 7-də B, kök altında 2. İndi bu cür edək. Soldakı kökün əmsalı 4-dür, sağdakı kökün əmsalı
bölgeyi beraber etsem. B olacaq 28. Soldakı 5 üzerine gel A'nı beraber etsem. Mənfi 7 de 3 B'ye. B'nin de yerine 28 yazsam. Onda 5 üzerine gel A beraber de. Mənfi 7 ile ixtisar 7 4. O da mənfi 12. A da beraber de. Mənfi 17. Getir burada yerine yazacağım cəmdə. Baxaq görək burada ne alınır. X2, X3 cəmini hazır formada tapmışıq. A'yı tapdıq. Mənfi 17'dir. B'yi tapmışıq. 28'dir. Çıxılsın 1, çıxılsın kök altında 2. Bu da bərabərdir. 10 çıxılsın kök altında 2. Cavabımız A variantı. Çalışma 12. Verilən kəsir ixtisar olunandırsa, 3M üzərinə gəl, eni tapın. Məxrəcə quruqlarını ayırsaq, hasili 2, cəmi mənfi 3 olan ədədlər. X çıxılsın 2, vurulsun, X çıxılsın 1. Onda belə çıxır ki, sürətdəki çox hədlinin köklərindən biri 2-dir və ya 1-dir. Bir dəfə X-in yerinə 2 yazacağım, bir dəfə X-in yerinə 1 yazıb 0-a bərabər edəcəm. Verilən sürətdə X-in yerinə 1 yazsam, 3M çıxılsın 5, üzərinə gəl 3N, üzərinə gəl 3M çıxılsın 7, bərabərdir 0-a. Bir dəfə də X-in yerinə 2 yazırıq. Baxın, həmin bu 2, X çıx 2-in 0-ıdır, 1-də X çıx 1-in 0-ıdır. X-in yerinə 2 yazsam, 4 vurulsun 3M çıxılsın 5, üzərinə gəl 6N, bir də üzərinə gəl 3M çıxılsın 7, bərabərdir 0-a. 6M üzərinə gəl 3N, bərabərdir 12. Hər birini hətta 3-ə bölsəm, 2M üzərinə gəl N bərabərdir 4-ə. İkincini sadələşdirsək, 12M çıxılsın 20, 12M ilə 3M 15M üzərinə gəl 6N bərabərdir 27. Bunu da hər bir ədlini 3-ə bölsəm, 5M üzərinə gəl 2N bərabərdir 9. Və ikinci tənlikdən, birinci tənliyi 6-6-a çıxsaz, baxın aşağıdan yuxarına çıxsaz 3M. Üzərinə gəl N, bərabərdir 5-ə. Cavabımız C variantı. Çalışma 13. 4 ədəddən ilk 3-ü həndəsi silsilə, son 3-ü ədədi silsilə təşkil edir. Kənardakı ədədlərin cəmi 32, ortadakı ədədlərin cəmi 24 olarsa, həndəsi silsilə təşkil edən ədədlərin cəminin kiçik qiymətini tapın. Ardıcıl x1, x2, x3, x4 ədədləri b1, b2, b3-dür, a1, a2, a3-dür. Mən onları kısaca olarak bu cür yazacağım. B1, A1, A2, A3. Bu üçü həndəsi, bu üçü ədədi silsilə təşkil edəcək. Bilirik ki, həndəsi silsilə üçün ikincinin kvadratı bərabərdir. Ona qonşu olan hədlərin hasili, yəni B1 vurulsun A2 və şərtə görə B1 ilə A3-ün cəmi 32, A1 ilə A2-nin cəmi 24 verilib. Gəlin, ikinci tənlikdən B1-in qiymətini gətirib birincində yerinə yazaq. Yəni, A1-in kvadratı bərabərdir. B1-in yerinə 32 çıxılsın. A3, A3, A1 üzərinə gəl 2 dedi. Yəni, 32 çıxılsın. Həmin bu A3-ün də yerinə A1 çıxılsın. 2 də yazıram. Birinci ədli ifadə edirəm. Və A2-nin yerinə A1 üzərinə gəl də yazaq. Gəlin, bu ifadədən A1 üzərinə gəl, A1 üzərinə gəl də bərabərdir 24. Onda D-ni araşdırsaq, 24 çıxılsın, 2 A1-dir. A1-in kvadratı bərabər. 32 çıxılsın A1. Çıx, D-nin yerinə 24 çıxılsın, 2 A1 yazsaq. Qarşıdakı çıxmanı nəzərə alsaq, çıx 48 üzərinə gəl, 4 A1. A1 üzərinə gəl, 24 çıxılsın, 2 A1. Burada da D-nin yerinə qiymətini yazıram. A1-in kvadratı bərabər. 3 A1 çıx, 16 vurulsun, 24 çıxılsın, A1. Adi kvadrat tənliyi aldıq. Gəl, mötərdən açaq. A1-in kvadratı, 72 A1 çıx, 3 A1 kvadratı çıxılsın, 16 vur, 24. Üzərinə gəl, 16 A1. Nə alındı? Sadələşdirək. Demək, 4 A1-in kvadratı, üzərinə gəl, sol tərəfə keçsə, çıx 88 A1, bir də üzərinə gəl, 16 vur 24, bərabərdir 0-a.
Hər bir ədədin bölək 4-ə, A1-in kvadratı çıxılsın 22 A1. Üzərinə gəl 4-ə böldükdə 4, 6 o da 96, bərabərdir 0-a. Hasili 96, cəmi mənfi 22 olan ədədlər. Mənfi 16, mənfi 6, 0-dırsa ya A1-imiz 16-dır, ya da A1-imiz 6-dır. İkisi də ola bilər. Bu A1 dediyimiz ikinci ədədi fikir verin. Yəni, bunu formalaşdıraq. Əgər A1 16-dırsa, baxın, burada yerinə yazıram, D1-i tapıram uyğun olaraq. Onda D1 bərabərdir. Belə bir xəttlə burada göstərək ki, bir-birindən ayrılsın. Bilək ki, hansı-hansıdır. Baxın, əgər ki, A1 16-dırsa, onda D olacaq neçə? 24 çıxılsın, 32, bərabər mənfi 8. Yox, əgər A1 6 olsa, A1-in yerini 6 yazsaq burada, onda D bərabər 24 çıxılsın, 12 bərabərdir, onda da 12 olacaq. Yəni, indi hədləri formalaşdıraq. Demək, birinci qalsın, ikinci həddimiz 16 olduqda, o halda D mənfi 8 idi. 8 azaldıram. A2 8-dir. A3-üm olur 8 azaltsan 0. Axı, ilk 3-ü də həndəsi istəmələ gətirir. Fikir verin, 2 dəfə 2 dəfə azalıb. Heç bir bərabər bu vurulsun, bu yazmıram. 2 dəfə azalıb. Sonda bu da 32 olacaq. İlk 3-ü həndəsi, 2-ci, 3-cü, 4-cü ədlər isə ədəd sizə təşkil etdi. Əgər 2-ci ədimiz 6 olsa, axı, A1 2-ci əd gəlirdi. D-imiz o halda 12-dir. 12 artıracaq. 18, 12 artırıram, 30. İlk 3-ü də həndəsi sizə təşkil edəcəkdir. Onda bu 2 olacaqdır ki, ilk 3-ü 3-ə vurulub gəlib. 3-ə vurulub 6, 3-ə vurulub 18. Şərtdə də bizdən soruşulur ki, həndəsi sizə təşkil edənlərin cəminin kiçik qiymətini tapın. Yəni, ilk 3-ünün cəmini tapın. İlk 3-ünün cəmi birinci halda 32, 16, 8. 32 ilə 16, 48, 48-in üstündə 8, 56-dır. İlk 3-ü isə 2, 6, 18-in cəmi bərabərdir 26. Kiçik hal soruşulur bizdən, cavabımız D variantı. Çalışma 14. Belə bir ifadənin ən kiçik qiymətini tapın. Əgər birinci mötərizə üçün ən kiçik qiymət x-in yerinə 4 yazsaq, y-in yerinə x bərabər 4, y bərabər 8 isə, İkinci mötərizə üçün bu qiymət 4 çıx 4-ün kvadratı plus 8 çıx 8-ün kvadratı üzərinə gəl. 4 çıx 7-nin kvadratı üzərinə gəl. 8 çıx 12-nin kvadratı bu bərabərdir. 0 üzərinə gəl, kök altında 9 üzərinə gəl, 16, 25, 5-dir. Əgər x-i 7, y-i 12 götürsək ikinci üçün, onda kök altında 7 çıxılsın 4-ün kvadratı üzərinə gəl. 12 çıx 8-in kvadratı üzərinə gəl, 7 çıx 7-nin kvadratı üzərinə gəl, 12 çıxılsın 12-in kvadratı, yəni 9 üzərinə gəl, 16 üzərinə gəl, 0, 5-dir. Yəni, belə bir ifadənin ən kiçik qiyməti cavabımız 5-dir. Çalışma 15. Z1 və Z2 kompleks ədədləri üçün Z1-in modulu bərabər Z2-in modulu adır. Belə bir kvadratlar cəmini necə tapaq? Z1, X1 üzərinə gəl, Y1 idi. Z2, X2 üzərinə gəl, Y2 idi. Modul nə deməkdir? Yəni, uzunluq. Amma əvvəlcə biz modulda Z1-in yerinə X1 üzərinə gəl, Y1-i üzərinə gəl, X2 üzərinə gəl, Y2-i, bir də kvadratı, X1 üzərinə gəl, Y1-i, qarşıda çıxma var, X2 çıxılsın, Y2-i, bir də kvadratı yazırıq. Bu nə deməkdir? Uzunluğunun kvadratı. Uzunluq necə tapılır? Z-in, Z1-in daha doğrusu uzunluğu, kökdə X1-in kvadratı üzərinə gəl, Y1-in kvadratı. Z2-nin uzunluğu, modulu, kökdə X2-nin kvadratı üzərinə gəl, Y2-in kvadratı. Bəs bu ifadənin uzunluğu nədir? Kvadratdır deyə köksüz yazacağım. X1 üzərinə gəl, X2-nin kvadratı. Üzərinə gəl, Y1 üzərinə gəl, Y2-nin kvadratı. İkinci mötərizədə X1 çıxılsın, X2-nin kvadratı.
uzunluğu, yəni həqiqi hissənin kvadratı. Üzərinə gəl, xəyali hissənin kvadratı. Sadəcə bunu açaq. Demək, x kvadratı üzərinə gəl. 2x1, x2 üzərinə gəl. x2-nin kvadratı üzərinə gəl. y1-in kvadratı üzərinə gəl. 2y1, y2 üzərinə gəl. y2-nin kvadratı üzərinə gəl. x1-in kvadratı çıx. 2x1, x2 üzərinə gəl. x2-nin kvadratı üzərinə gəl. y1-in kvadratı çıx. 2y1, y2 üzərinə gəl. y2-nin kvadratı. Bax, nələr islah olunur. 2x1, x2-lər, 2y1, y2-lər geriyə qalır. Demək, 2x burada 1-i də x1-in kvadratı üzərinə gəl. 2y1-in kvadratı, 2x2-nin kvadratı üzərinə gəl. 2y2-nin kvadratı, 2 vurulsun. x1-in kvadratı üzərinə gəl. y1-in kvadratı, 1-də üzərinə gəl. Buradan yerləşməyəcək deyə belə yazacağım. 2x2-nin kvadratı üzərinə gəl. y2-nin kvadratı. X1 ilə Y1-in kvadratı kökdə modul Z, yəni adısa, onda onların kvadratları cəmi A kvadratı da 2A kvadratı. X1 ilə X2 ilə Y2-nin kvadratı cəmi kökdə modul Z, yəni adırsa, onda köksüz o da A kvadratıdır. Cavabımız 4, A-nın kvadratıdır, yəni Y variantı. Çalışma 16. Qurtarması müəyyən vaxtda nəzərdə tutulan tikinti işlərinin həcmi 80% artırılıb. Əmək məhsuldarlığını 20% artırmaqla işçilərin sayını neçə faiz artırmaq lazımdır ki, iş nəzərdə tutulan vaxtda qurtarsın. Demək, həcmi bərabərdir. Həcmi x götürsək, işçilərin sayı vurulsun məhsuldarlıq. Düzdürmü? Həmin o həcmi 80% artırdıq. 1.8 İşçilərin sayını neçə faiz artırmaq lazımdır? Əmək məhsuldarlığını 1.2 artırıb. Yəni 20% artırıb. 1.2 vur olub. İşçilərin sayını neçə faiz artırmaq lazımdır? Onda P yazıram. P bərabər 1.8-i bölürəm 1.2-yə. Bu eləyir 1.5. 1.5 yəni 150%-dirsa, yəni işçilərin sayını 50% artırmaq lazımdır. C variantı. Çalışma 17. Şəkillərdə fx funksiyasının qrafiki və düz xətt verilir. Hansı şəkildəki düz xətt fx funksiyasının törəməsinin qrafiki ola bilər? Baxırıq, ABCD, Y variantlarının hamısında funksiya mənfi sonsuzluqdan x-ə qədər artan funksiyadır. Həmin o x-dən müsbət sonsuzluğa azalan funksiyadır. Onda belə çıxır ki, həmin o aralıqda funksiyanın işarəsi o müsbət olmalıdır. Azalan hissədə isə mənfi olmalıdır. X-ə qədər müsbət, X-dən müsbət sonsuzluğa mənfi olan hansı variantda var? Diqqət yetirin, A variantında X-ə qədər müsbətdir, X-dən aşağı mənfidir. Cavabımız A. Çalışma 18. Y bərabər 8 böl 4 üzərinə gəl X kvadrat əyrisi ilə onun qrafikinə 2 bir nöqtəsinə çəkilən toxunan arasında qalan figurun sahəsini tapın. Əvvəlcə gəlin törəməyə görə hesablayaq. Sonra işin içində inteqral da vardır. Gəlin bu funksiyanın qrafikinə çəkilən toxunanın x0 bərabər 2 nöqtəsində toxunanın tənliyi yazaq. Bizə lazımdır f2-ni tapaq, f'-2-ni tapaq. F2 deyəndə 8 böl 4 üzərinə gəl 4, 1-dir. F'-2 deyəndə məxrəcdə məxrəcin kvadratı, sürətdə sürətin törəməsi vur məxrəc 0, çıx, məxrəcin törəməsi 2x vur, sürət. İndi harada x var yerinə 2 yazsaq, mənfi 32. Bölünsün, 4, 4, 8, 8-in kvadratı 64, mənfi 2-də 1. Deməli, belə bir funksiyanın x0 bərabər 2 nöqtəsində çəkilən toxunanın tənliyi, tənliyimiz bu cürdür. F2 plus F2 vurulsun, x çıxılsın 2. F2-miz neçədir? 1-dir. F2-miz mənfi 2-də 1-dir. Vurulsun, x çıxılsın 2, bu da bərabərdir. 1 çıxılsın, 2-də 1x üzərinə gəl 1, yəni tənliyimiz 2 çıxılsın, 2-də 1x-dir. Bura kimi bizim tapdığımız funksiyanın qrafikinə x bərabər 2 nöqtəsində çəkilən toxunanın tənliyidir. İşimiz bundan bitdi hələ ki burada. İndi gedək o ikisinin hüdudlandırdığı figurun sahəsinə. Bunun üçün sərhədlərini tapmalıyıq.
8 böl 4 üzerine gel. X kvadratını beraber edirik. 2 çıxılsın 2 də 1 x'a. Gəlin bunu bir ortak məxrəcə gətirək. Sonra çarpaz vuraq. Neçə edir? 16 beraber de 16 çıxılsın 4x üzerine gel 4x kvadratı çıxılsın x'in kubu sağ sol 16x'lar islah olunur x kubu çıx 4x kvadratı üzerine gel 4x beraber 0'dan x'i çıxarsam ötərcə xaricinə x kvadrat çıxılsın 4x plus 4 bir kökü 0'dır ötərcənin içi x çıxılsın 2'nin kvadratıdır onda ikinci kökü də 2'dir. Deməli, 0 və 2 ilə hüdudlanmış figurun sahasını tapın. 2 çıx 2-də 1 x təqribən belə bir əyridə. 8 böl 4 plus x kvadratı təqribən belə bir əyridə. Biz bunu təqribən çəkirəm. Və bizə lazımdır belə bir hissənin sahasını araşdırmaq ki, bunlardan biri 2-dir, digəri 0-dır. Və bura 2-dir bu arada, həmin bu hissə. Gəlin, bu hissənin sahasını sərhədləri müəyyən edək. Bundan da işimiz bitdi. Burada yerimiz yoxdur deyə silək bunları. Demək, birinci nə etdi? Tapdıq. Funksiyan qrafikində çəkilən toxunan tənliyi. Sonra törəmə ilə işimiz bitdi. Keçdik integrala 0-dan 2-yə. Yuxarıda 8 böl 4 üzərinə gəl. X kvadratdır. Çıxılsın aşağıda bu funksiyadır. Qarşıda çıxma əməli var deyə 2, minus 2 üzərinə gəldi. 2-də 1 x də x. Bu bərabərdir. Gəlin, bunu da elə formalaşdıraq ki, bu gələcək arxtangensə, necə? Sürət məxrəcin hər birini 4-də bölürəm, 0-dan 2-yə. 2 bölünsün, 1 üzərinə gəl. X bölü 2-nin kvadratı. Çıx 2 üzərinə gəl, 2-də 1 x. Sonra da x. Niyə bu cür etdik? Arxtangensə gətirmək üçün. İndi birinci ifadənin integralı 2 arktangens x bölü 2, ama bir de böl. X bölü 2'nin törəməsi. 2-də 1'e bölmək, 2'ye vurmaq deməkdir. Vur 2 1'de. Bu 0'dan 2'ye. Üzərinə gəl. Bunu axırdan yazarıq elə 0'dan 2'yəni. Bir de çıxılsın. 2x üzərinə gəl. X kvadratı böl. 4 0'dan 2'ye. Bu bərabərdir. 4 arktangens 2 bölü 2, 1. Çıx 4, üzərinə gəl 1, 0 yazsaq, 0, arktangens 0-da 0 alır, çıx 0 plus 0. Digər üçü 0 eləyir. Tangens 1 alır, pi böl 4-də. 4 vurulsun, pi böl 4. 1 də çıxılsın, 3, yəni pi çıxılsın. 3 cavabımız A variantı. Çalışma 19. Müəssisədə qəza baş verdikdə bir-birindən asılı olmadan siqnal verən 3 qurğu quraşdırılıb. Qəza zamanı birinci qurğunun işləməsi ehtimalı 0.8, ikincininki 0.9, üçüncününki 0.95-dir. Qəza zamanı heç olmasa 2 qurğunun işləməsi ehtimalını tapın. Heç olmasa nə deməkdir? Yəni, ikisi də işləyə bilər, üçü də işləyə bilər, amma bu cür ola bilər. Birinci, ikinci işləsə, üçüncü işləməyə bilər. Üzərinə gəl. Birinci ilə üçüncü işləsə, İkinci işləyə bilməz. Üzərinə gəl. Birinci işləməz. İkinci ilə üçüncü işləyər. Bir də ola bilər. Həm birinci işləsin, həm ikinci işləsin, həm üçüncü işləsin. Birincinin işləmə ehtimalı 0.8-dirsə, işləyə bilməmə ehtimalı 0.2-dir. İkincinin işləyə bilmə ehtimalı 0.9-dirsə, işləyə bilməmə ehtimalı minus yazıram. Buna plus, plus, minus. Üçüncünün işləmə ehtimalı 0.95-dirsə, işləyə bilməmə ehtimalı 0.5-dir. Onu da deyirik ki, birinci işləsin. 0.8, ikinci də işləsin. 0.9, üçüncü işləməsin. 0.5-ə vuracağım. İkinci halda, birinci işləsin 0.8, ikinci işləməsin. 0.1, üçüncü işləsin 0.95. Üzərinə gəl. Birinci işləməsin 0.2, ikinci işləsin 0.9, üçüncü işləsin 0.95 və üzərinə gəl. Üçü də işləsin 0.8, 0.9 vur, 0.95. Bu bərabərdir. Birincini vurduqda 0.8, 0.9,
%5. Bu eləyir 0.36. Üzərinə gəl. 0.8, 0.1 və 0.1000-də %95. Bu edir 0.1076. 0.2, 0.9, 0.95. Bu 0.1000-də 171 və 0.8. 0.9, 0.95. O da edir 0.1000-də 684 və bunları topladıqda 0.1000-də 967 B variantı. Çalışma 20. İti bucaqlı ABC 3 bucağında BD tənböləndir. Tutaq ki, bu olsun bizim 3 bucağımız. Adlandıraq. BD, A'dır, C'dir. BD'ni verib tənbölən. Yəni, bu da alfadır, bu da alfadır. Bura bir D olsun. BC 7'dir. Və verilmiş 2-3 bucağın sahası 25 kökdə 3 böl 6 və 35 kökdə 3 böl 6-dırsa, əvvəlcə biz tapaq AB-ni. AB-də X deyirəm. 3 bucağın təpə nöqtəsindən çıxan düz xat qarşı tərəf hansı nisbətdə bölürsə, saha da o nisbətdə bölünür. S AB-dənin S BDC-yə nisbəti AD-nin DC-yə nisbətidir. B-də tənbölən olduğundan AB-nin elə BC-yə nisbətidir. Yəni, 25 kökdə 3 böl 6-nın 35 kökdə 3 böl 6-ya nisbəti bərabər x-in 7-yədirsə, onda x də bərabərdir 5-ə. Yəni, bura 5-dir. Biz araşdıraq AC-ni necə tapaq? Mənə lazımdır bu bucaq. Bu bucağı da saha düsturundan araşdıra bilərəm. 3 bucağın ümumi sahası bu ikisinin cəmi 10 kökdə 3 edirmi? Ümumi saha bu ikisinin cəmi birlikdə SABC bərabərdir 10 kökdə 3-dür. Bu bucaq ikisi birlikdə 2 alfadır deyə. Mən 3 bucağın sahasını bu cür yaza bilərəm. SABC bərabərdir 5 vur 7 sinus 2 alfa böl 2. Bunu bərabər edərəm 10 kök altında 3-ə. Onda sinus 2 alfa bərabərdir. 2-ni vurdum bu ədədə. 20 kökdə 3 bölünsün 35. Yəni, 4 kök altında 3 bölünsün 7-də. Kuşunsa teoremindən də AC-ni araşdıraram. Gəlin onda kuşunsunu araşdıraq. Kuşuns 2 alfa bərabər. Kök altında 1 çıx, sinus kvadratı 48 bölünsün 49. Bu da bərabərdir. 49-da 1, yəni elə 7-də 1-dir. Onda kuşunsa teoreminə görə AC kvadratı bərabər 5-in kvadratı. Üzərinə gəl 7-nin kvadratı. Çıx 2 vur, 5 vur, 7 vur. Kuşuns 2 alfa. Bu da 7-də 1 olacaq. AC kvadratı bərabər 25. Üzərinə gəl 49. Çıxsın 2 vur, 5 vur, 7 vur, 7-də 1. AC kvadratı bərabər 7-lər ixtisar geçsin. 74, o da 64. Hər iki tərəfdən kök alsaq, AC-miz olacaq 8. Y variantı. Çalışma 21. K-nın hansı qiymətlərində belə bir bərabərsizlik 0-1 intervalından olan istənilən x üçün doğrudur? Bir dəfə x-in yerinə 0, bir dəfə 1 yazacaq. 0 yazsam, k kvadratı üzərinə gəl 4k, 0-ı yazmışıq yerinə deyək, kiçik bərabər 0. 1 yazsam yerinə k kvadratı üzərinə gəl 6k, üzərinə gəl 8, kiçikdir, bərabərdir 0. Və x-in kəsişməsini araşdıracağım. K üzərinə gəl 3, vurulsun k üzərinə gəl 1, kiçikdir, bərabər 0-dır. Ədəd oxunda 0-ların qeyd edirəm. Mənfi 3, mənfi 1, intervallara ayrı plus minuslasam, bizə lazımdır. Mənfi aralığı, mənfi aralığı, mənfi 3-dən mənfi 1-ə qədər. Digərini vuruqlarına ayırsaq, k üzərinə gəl 4, vurulsun, k üzərinə gəl 2. Sıfırları mənfi 4-lə, mənfi 2-dir. İntervalları ayrı plus minuslasaq, aralığımız olur. Mənfi 4-dən mənfi 2-yə qədər və kəsişmə nöqtəsi mənfi 3, mənfi 2-dir. Cavabımız A variantı. Çalışma 22. Silindirin oturacaq çevrələri üzərində M və N nöqtələri götürülübdür. Bu olsun bizim silindrimiz və oturacaq çevrələrində və
Fərqli hissələrdə bir MN nöqtəsi götürək. Tox gelə, ucur götürək. Biri M-də, biri N-də və uzunluğu 15-dir. Silindirin oturacaq müstəvisində meyil bucağının kosinusu 5-də 3-dir. Gətirib bu cür birləşdirdik. Bu bucağı alfa deyirəm. Həmin bu bucağın kosinusu verilib. Kosinus alfa bərabərdir. 5-də 3-dür. O bu deməkdir. MK deyək buna. NK 3K-dır. Çiğ 3K-dır. Hipotenus 5K-dır. Onda hündürlük 4K olacaqdır. Əgər 5K 15-dirsə, K 3-dür. Onda MK bu haş rol oynayır. 4K-dırsa, bu da olacaq. 4-ü 3-ə vuracaq. 12. Silindir nəcmi? Pi r kvadrat vur haş. Bərabərdir 300 pi-dir. İxtisar aparsam sağlı-sollu pi-ləri. Haşın da yerdə 12 yazsaq. 12 r kvadratı 300-dürsə, onda r kvadratı bərabərdir 25. Radius olacaq 5. R 5-dirsə, bizdən ox kəsiyinin sahəsi soruşulur. 2 r haş. 2 vur 5 vur. Hündürlük 12-dir. Cavabımız 120-dir. D variantı. Çalışma 23. Əkop AB verilib 36-dır. Əbob 6-dır. A üstə gəl B cəminin ən kiçik qiymətini tapın. Əbob nə idi? Hər ikisində ortaq olan. A 6x-dır. B 6y-dır. Və əkobun 36 olması A ilə B-in əkobuna verir. 6xy bərabərdir 36. xy hasili bərabərdir 6-ya. Və hasili 6 olan ya ola bilər 1-6 olsun, ya ola bilər 2 ilə 3 olsun. Onda birinci halda x olar, x-in yerindən 1 yazsam, a 6 və 36 olacaq. X-in yerindən 2, y yerindən 3 yazsaq, 12 və 18 olacaq. A üstə gəl bu, 1 halda 6 üzərinə gəl 36, 42-dir. 1 halda a üstə gəl bu, 12 üzərinə gəl 18, 30-dur. Bizdən kiçik qiymət soruşulur. Cavabımız 30-dur. Çalışma 24. Bakıdan Aktaoya sabit sürətlə hərəkət edən birinci gəmi 6 saat, sonra isə ardınca onun sürətindən saatda 4 km çox olan ikinci gəmi yola düşdü və onlar eyni vaxtda Aktaoya çatdı. Bakıdan Aktaoya məsafənin 480 km olduğunu bilərək ikinci gəminin sürətini tapın. Tutaq ki, birinci gəminin sürəti x-dir, ikinci gəminin sürəti x üzərinə gəl 4-dür. Bu olsun v1, bu olsun v2. Birinci ilə ikincinin zamanları fərqi isə 6-dır. Arada 6 saat fərqindən yola çıxıblar. Yəni, ikincinin, birincinin getdiyi zamandan çıxsaq, ikincinin getdiyi zamanı bərabərdir 6-ya. İkisi də eyni məsafədə yolda olur. 480 bölünsün x, çıxılsın 480 bölünsün x üzərinə gəl 4 bərabər 6-ya. Gəl deyirsiniz, hər birini 6-ya ixtisar aparaq. Sonra rahat işləyək ki, kiçik ədədlərindən işləyək. 80 böl x çıx, 80 böl x üstə gəl 4 bərabərdir 1-ə. Ortaq məxrəc x vurulsun, x üstə gəl 4. Birincinin sürəti x üstə gəl 4-ə, ikincini x-ə vuraq. Demək, 80x üzərinə gəl 320, çıx 80x bərabərdir 1-ə. Çarpaz vursaq, x kvadrat üzərinə gəl 4x, 1-də çıx 320, bərabərdir 0-a. Demək, hasili 320 cəmi 4 olan ədədlər. 20, 16. X üzərinə gəl 20, vurulsun, x çıxılsın, 16 bərabər 0-dırsa, 1 kökü mənfi 20-dir ki, sürət mənfi olmaz, digəri 16-dır. Əgər birincinin sürəti 16-dırsa, ikincinin sürəti 16 üstə gəl 4, 20-dir. Bizdən soruşulan ikinci gəminin sürətidir, cavabımız 20-dir. Çalışma 25. Bərabəryanlı ABC üç bucağının AD tərəfini
və onun xaricinə daxilinə çəkilmiş çevrələrin mərkəzlərini birləşdirən O1-O2 parçasının orta perpendikulyarıdır. AB O1-O2-nin orta perpendikulyarıdır. Üç bucağın ən böyük daxili bucağının dərəcə ölçüsünü tapın. Baxın, bunu birləşdirsən, bu cür fikir verin. Əgər AB orta perpendikulyardırsa, bu ikisi bərabərdir. Eyni zamanda da perpendikulyarsa bu alfa-alfadır, düzdür. Və belə bir diqqət etdirin, sarı üç bucağın daxilinə çevirə çəkilibsə, onda belə çıxır ki, həmin bu O2 nöqtəsi təmbələnlərin kəsişmə nöqtəsidir. Onda belə çıxır, burada alfadır. C ilə gətirib, o biri birləşdirsək, axı, A O1 də R-dir. Baxın, A O1 ilə O1 C üç bucağın xarici şəkli çevirən radiusudur. Yəni, bucaq A 3 hərflə göstərək ki, dəqiq bilinsin. Bucaq C, A, O1 bərabərdir. A, C, O1-ə. Bu da bərabərdir 3 alfadır. Bura 3 alfadır. Amma bucaq C, A, bura bir K deyirəm, bərabərdir 2 alfadır. Üç bucağın özü də bərabər yanlı olduğundan bizə şərtdə verilibdir. C, K düzdür, təmbələndir. Eyni zamanda hündürlük rol oynayır. Rənglədiyim üç bucağa fikir verin. Yaşıl üç bucaq üçün bucaq K, A, C ilə bucaq A, C, K-nın cəmi birlikdə 90 dərəcədir. Yəni, 2 alfa üzərinə gəldi. 3 alfa 90-dırsa, 5 alfa bərabərdir 90-dır. Alfa 18 dərəcədir. Bucaq C ümumilikdə 3 alfa, 3 alfa, 6 alfadır. 6 alfadır. Bu da bərabər 6/18, yəni 108 dərəcədir. Ən böyük bucağı C-dir, 108 dərəcədir. Çalışma 26. Vermiş vektorlar kolineardır və A və B vektorları kolinear deyil. X-in mümkün qiymətləri cəmini tapın. Verilmiş, baxın, belə bir vektor, tutaq ki, olsun bu M vektoru. M vektoru X çıxılsın 1A, üzərinə gəl 2B-dir. Bu isə hər hansısa bir M vektorudur. A üzərinə gəl, X, B-dir. Yəni, M vektorunun komponentləri X çıx 1, 2-dir. N-in komponentləri 1, X-dir. Bu ikisi kolineardır deyə X çıx 1-in 1-ə nisbəti, 2-nin X-ə nisbəti çarpaz vursaq, X kvadrat çıxılsın X, bərabərdir 2-ə, X kvadrat çıxılsın X, çıx 2 bərabər 0-a, X-in mümkün qiymətləri cəmi 1-ə bərabərdir. Cavabımız 1-dir. Çalışma 27. Uyğunluğu müəyyən edin. 4 müxtəlif riyaziyyat, 3 müxtəlif fizika, 2 müxtəlif informatika kitabı rəfdə düzülməlidir. Eyni fən kitabları yanaşı düzülməklə riyaziyyat və fizika dərsliklərinin yanaşı olmayan hallarının sayını tapın. Baxın, 4 müxtəlif riyaziyyat 4 faktorial üsulla yerləşməklə dura bilər. Yan-yana 3 müxtəlif fizika 3 faktorial, 2 müxtəlif informatika 2 faktorial. Yəni İlk başda 4 faktorial vur, 3 faktorial vur, 2 faktorial. Sonra gedirik suala. Deyilir ki, eyni fən kitabları yanaşı düzülməklə riyaziyyat və fizika dərslikləri yanaşı olmasın. Yəni, nə olur olsun, kimya ortada dursun, ya riyaziyyat fizika olsun, ya fizika kimya riyaziyyat olsun. Belə bir, iki fərqli variant var, düzdür. Belə bir formada da iki üsulla duracaqlar. Bu da bərabərdir. 24 vur. 6 vur, 2 vur, 2, 144, 144-ü 4-ə 576, yəni 1-ə A uyğundur, 1-ə A-dır. İndi baxaq 2-ə. Sağdan sola və soldan sağa eyni oxunan 5 rəqəmli ədədlərin sayı. Soldan sağa və sağdan sola oxunan, misal üçün deyirəm, bu ikinci olsun, A, B, C, B, A. Baxın, bu forma duracaq, düzdürmü? Deməli, A-nın yerində 10 rəqəmimizdən cəmi 9 ola bilər, çünki birinci sırada 0 dura bilməz. 9 rəqəmin, 10 rəqəmin 9-u dura bilər. Amma ikinci sırada 10 rəqəmin 10-u da dura bilər. Üçüncü sırada 10-u dura bilər. Amma bu eləncəyi aya yazmayacağım, çünki eynisi təkrarlanacaq 4-cü və 5-ci sırada. Dura biləcəklərdən, buradakı mümkünlərdən istifadə edəcəyik. Cavabımız 902 var, 2 də B-dir. Və üçüncünə baxaq, üçüncündə, demək, bizə deyilir,
3 riyaziyyatçı, 10 iqtisadçı arasında 8 nəfərdən ibarət komissiya düzəldilməlidir ki, tərkibində heç olmasa 2 riyaziyyatçı olsun. Demək, əgər 2 riyaziyyatçı olacaqsa, 6-sı iqtisadçı olsun. Yox, əgər 3-ü də riyaziyyatçı olacaqsa, 5-i iqtisadçı olsun. Yəni, 2 fərqli versiya ola bilər. Bizə deyir, tərkibində heç olmasa 2 riyaziyyatçı, yəni 3 də ola bilər. Yəni, kombinezon 3-dən 2 vurulsun, kombinezon 10-dan 6, üzərdə gəl, kombinezon 3-dən 3 vurulsun, kombinezon 10-dan 5, bu bərabərdir. 3-dən 2, 3-dür, vurulsun, 10-dan 6, 210-dur. Amma bir dən baxaq, əritmala qarşı, demək, 10 faktorial bölünsün, 6 faktorial vur, 4 faktorial, 6 ilə 10 gedir. Geriyə qalır, 5 vur, 7 vur, 4-dən apardım, 7 vur, 8 vur, 9 vur, 10, 4 faktorial 24-dür, 8-dən getsin, bir də 3-dən getsə, 210, bir də üzərinə gəl, 3-dən 3, 1-dir, plus 10-dan 5-i də hesablayaq, 10 faktorial bölünsün, 5 faktorial vur, 5 faktorial, yəni 5 ilə 10 getdikdə 6, 7, 8, 9, 10, 5 faktorial 120-dir, 0 burada getsin, 6 ilə getsin, 2 də bununla getsin, geriyə qaldı 63 vur, 4, bu da edir 252, 263 vur, 4, görək 100 oldu mu? Hə, 252, bu da bərabərdir. 630 üzərinə gəl 252, cavabımız 882. 3-ə də C aiddir. Çalışma 28. Hamar yerdə qoyulmuş elektrik generatorunun üstündəki O nöqtəsindən işıqlandırma üçün başlatılmış dirəklərin A və M nöqtələrindən elektrik naqilləri çəkilib. O nöqtəsindən A-nın görünmə bucağı 45-dir. M nöqtəsindən görünmə bucağı 30-dur. Generatorun hündürlüyü 2-dir. Bu qədər məsafə verilib 2-dir. A və M nöqtələrinin uyğun olaraq yerdən hündürlüyü biri 7-dir, digəri 6-dır. A, o M bucağı da verilibdir, 120 dərəcə. 28-də deyilir, o nöqtəsindən A və M nöqtələrinə çəkilən naqillərin uzunluqlarını tapın. Fikir verin. Əgər 2-dirsə, belə bir perpendikular çəksək, aşağı 2-dir, yuxarı 5 qalacaq. Verilmiş, bura bir F yazaq. Verilmiş F, A, O 3 bucağında növü bərabər yanlı düz bucaqlı 3 bucaq olduğundan. Bu bucaq da 45-dir. 45-45 bərabər yanlı düz bucaqlı 3 bucaqdır ki, hipotenuz katetin kökdə 2 mislidir. Yəni, A, O bərabərdir 5, kök altında 2-dir. İndi baxırsınız digər 3 bucağa. Digər 3 bucaqda 30-un qarşısı, bura aşağı 2-dirsə, bura 4 deyilmi? 30-un qarşısı 4-dürsə, belə bir 3 bucaqda hipotenuz olacaq 8. Demək, O, M-in uzunluğu 8-dir. Demək, A və M nöqtələrinə çəkilən naqillərdən birinin uzunluğu 5 kökdə 2, digərinin uzunluğu 8-dir. Sonra deyilir ki, 29-da A və M nöqtələrini birləşdirən ehtiyat naqilinin uzunluğun, yəni baxın, AIM-in uzunluğunu araşdırın. Onu da Kosinuslar teoreminə görə necə araşdırırıq? Dəmə bu hissəni təmizləyək. Demək, 3 bucaq A, O, M-də. A, M-in kvadratı bərabərdə. A, onun kvadratı üzərinə gəl, O, M-in kvadratı. Çıx, 2 vur, A, O vur, O, M. Kosinus 120 dərəcə. Yəni, A, M kvadratı bərabərdir. 5 kökdə 2-nin kvadratı 50-dir. Üzərinə gəl, 8-in kvadratı 64. Çıx, 2 vur, 5 kökdə 2 vur, 8 vur. Kosinus 120 dərəcədə mənfi 2-də 1 alır. Bu da edir 114. Üstə gəl olacaq 2-lər gedir. 40. Kök altında 2, hər iki tərəfdən kök alsaq, AM kök altında 114, üzərinə gəl, 40 kök altında 2-dir.
Və çalışma 30-da. Direklər arasındakı məsafəni tapın. Bir dənə buranı təmizləyək ki, normal görək. Bura 7-dir. M-ni verib 6-dır. Direklər arasındakı məsafə baxan budur. Yəni, bura perpendikulardır. O perpendikuları biz buradan da çəksək. M-N 6-dırsa, tutaq ki, bura P, B, o da 6 olacaq. Düzdürmü? Geri AP-ya, yuxarıya qaldı 1. Biz AM-i də tapmışıq. Kökdə 114, üzərinə gəl 40, kök altında 2. Sadəcə bu üç bucağa Pifaqoru tətbiq edirik. O hissəni də buradan yazaq. Bizə lazımdır PM, PM ilə BN uzunluğuna bərabərdir. Kök altında 114 üzərindən gəl 40 kökdə 2-dən çıxırıq birini. Bu da bərabər kök altında 113 üzərinə gəl 40 kök altında 2. Bununla da biz sizinlə 2019-cu il DİM-in abituriyentlər üçün təqdim etdiyi Abituriyent 1 jurnalında model testlərin izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn videolarda görüşərik. Sağ olun.